Salam hörmətli həmvətənlərimiz, gənclər, tələbələr, jurnalistlər, Azərbaycan xalqının vətənsevər övladları. İlham Əliyev bugün bizim hamımızın anamıza, bacımıza söyüb və İlham Əliyev deyib ki, Azərbaycandakı parlament seçkiləri tam demokratik şəkildə keçirilib, heç bir saxtakarlıq olmayıb, şərəfinə, ləyaqətinə yalan danışan bu xain, satqın, uzurpator, diktator İlham Əliyev Azərbaycan xalqının anasına, bacısına söyüb və deyib ki, əgər narazı insanlar varsa, meydana çıxsınlar, haqlarını istəsinlər. 16 fevrala təyin olunmuş mitingədə 100% dəstək verəcəyik. Ora gələn dövlət məmurları da yekəbaşlıq eləsələr, oğraşlıq eləsələr, namussuzluq eləsələr üzünə tüpürəcəksiniz. Lap şapalağı da qulağının dibinə qoyacaqsınız. O saxtakar köpəkləri oradan it kimi qovacaqsınız. Ləyaqətsiz, xain, namussuz, qeyrətsizlər. Bunların hamısının başında duran o İlham Əliyev deyilən debil imbesildir. Bugün bizim anamıza, bacımıza söyənlər. Budur, İlham Əliyev verir onlara bu haqqı. Oğraşlar.